suallarda, əsas suallardan biri də uşağın ağzında niyə iyi gəlir, bunun səbəbi nədir? Səbəblər çox müxtəlifdir və bu yalnız bir simptomdur. Əsasən də tənəffüs yolları və mədə-bağırsaq sisteminin müxtəlif xəstəliklərində ağızdan iyi gəlmələr müşahidə olunur. Bəzən daha ağır vəziyyətlərdə, endokrin xəstəliklər zamanı və yaxud da daha ciddi vəziyyətlərdə də müxtəlif iyilər, məsələn, lax yumurtayı və yaxud da aseton iyi kimi iyilərin ağızda gəlməsi ciddi vəziyyətlərdən xəbər verir. Lakin ağız boşluğunda olan kariz dişlər, badamcıqların iltihabı, burun ətrafı ciblərin iltihabı xəstəlikləri, bronxit, obstruksiyalar zamanı da ağızdan müxtəlif xoşagəlməz iyilər gəlir. Mədə-bağırsaq sistemi xəstəliklərindən qastrit zamanı, xorolar zamanı, 12 barmaq bağırsaq xəstəlikləri zamanı, xüsusən öd yollarının xəstəlikləri zamanı ağızdan xoşagəlməz iyi gəlir. Hətta qurd invaziyaları zamanda bu iyi gəlmə müşahidə olunur. İlk növbədə valideynlərə düşən ağız boşluğunun vaxtı-vaxtında təmizləyənə riayət etməkdən ibarətdir. Belə ki, erkən yaşlardan uşaqların ağız boşluğunun təmizləyənə riayət etməsinə deməli, onlara öyrətməli, bunu təhvil etməlidirlər ki, gündəlik ağız boşluğu təmizlənib, fırçalanır və bu iyinin qarşısını almaq mümkün olur. Əgər bu təmizliyə riayət edə-edə ağız boşluğundan bu iyi gəlməsi davam edirsə, mütləq müayinələr aparılıb, xəstəliklər inkar olunmalı və əsas səbəb araşdırılaraq onun müalicəsi aparılmalıdır ki, bu zaman avtomatik olaraq ağız boşluğundan gələn iyi də çəkilmiş olar.